Alma Medof Media təqdim edir. Baş sponsor Fenstar Pəncərə Şirkəti. Sponsor Mebelim Salonu. Kitəkər Velosiped Mağazası. Birazdan. Yani birinci verişim birinci qonağı. Başlaya bilərik. Gətirmiş üstünə oturmaq üçün. Baş parmaq var. Bu boy da çıxa da belə. Bura kimi baş parmaq çöldür. Belə sual var. Baş qoxdu. Onu dedilərsə mən elə bir tırxıya getdim. Nağdıdır. Ya bu sual adam. Bu bizə nədir? Bu nə? İroqliflər. Bu nədir? Bax bitir. Bir dənə desin. Bir dənə rəqəm də tutar. Qız məni çilədi. Dalaşmanın səbəbi nədir? Amma babat döydü məni. Sən o real deyir. Evdə deyə bilmədim ki mən qız deyil. Halaldır. Babu yaxşı araşdırmışsan. Nə ləzzət elədi, lap tutun dadı gəldi. Deyir olmaz, amma ləzzət elədi. Narazı yığına, hala, uğruq eləmişik, tutubdur. Mən, valla, mən elə bildim, Hüseyin başı, qızlar belə buna, Allah çox. Avtomat tutmaq olar uşağa, yazıq. Getdik maqna uğramağa. Ay, sən imamına qursan, paraşütü verməyəsən, ey, man. Ay, sən imamına qursan, paraşütü verməyəsən, ey, man. Mən nətər döydü, nətər döydü. Xoş gəlcəmiz, əziz dostlar. Uzun müddət fasilədən sonra siz tamaşaçılar görməyimə həddən artıq şadım. Əsas da maskasız, əlbəttə. İndi təqdim edəcəyim layihə fərqli bir formatdadır. Elə, belə deyim, dekorumuzdan gördüyünüz kimi verilişimizin adı keçmişə səyahətdir. Və ilk verilişimizin ilk qonağı dəvət etməmişdən əvvəl mən istəyərdim, bu mikrofon bura elə bilə çıxmayıb. Çünki həmin qonaq məşhur stand-upçıdır və burada yazılan məlumata görə Səbihu Bayramov duzlu və məzəli insandır. İki dəfə gəncə gözəli seçilib və 31.4 yaşı var. Və beləliklə təqdim edirəm həmin ilk qonağımızı aktyor, senarist, yumorumuzun gözəl simalarından biri olan Səbuhi Bayramov. Sağ ol, Mehdi. Xeyirli olsun. Gözəl mübahisəli məsələdir, amma belə pisdir. Hamınızı salamlayıram, xeyirli olsun. Yəni birinci verişim, birinci qonağıyam. İnşallah əyağım yüngül olar, daha da belə məhşur, daha da istedadlı adamlar gələr. Sö, olsun. Başlaya bilərik. Şəkilimi üstündə oturmaq, sö. Xoş gəlmişsən, səhəb bu işin. Təşəkkür edirəm, sağ ol. Gəlişi və görsən də necə? Hə, çox qəşək. Mən bir-bir qısa deyə bilərəm, harada, hansı. Tanış şəkillər gözlə gəlirmi? Bəli, bax, o Sherlock Holmes filmindəndir. Bu, Mətanət İskəndərlinin klipindəndir. O, pandemiya dövründə Novruz bayramında çəkdiyimiz reklamdır. Bəs bu nədir? Həqiqətən mənə maraqlıdır. Bu hansı kanaldaydı? Bu, o vaxtı... Region TV nəsələ bir... Bəli, bəli. Bax, orada stand-up var idi, belə bir veriş. Orada iştirak edir. Deməli, veriş suallar ətrafında qurulub. Ola bilsin, bizim suallarımız biraz sənin üçün və tamaşaçılarımız üçün təcrübəli olacaq. Amma ki, bu layihənin formatı belədir. Suallar olacaq. Sənin keçmişindən bugünkü gündə kimi başına gələn hadisələrlə bağlı hər sualın test kimi 4 cavabı olacaq. Variantlardan yalnız biri doğrudur. Sualın cavabını düz tapsan, onda biz təəssüf hissi ilə növbəti sualı Səbuhiyə verəcəyik. Suala cavab verə bilməsən, onda başına gələn hər hansı bir utandırıcı hadisə danışmalısan. Amma bu gülməli də ola bilər, ağlamalıdır. Yəni, fakt o deyil ki, biz gülək və... Əsas olur, tanırsan. Həmin hadisədə tanımız. Əsas odur, utandırıcı hadisə olsun, bəli. Suallara cavab tapmaqda isə sizə dəstək olacaq. İki şansdan istifadə edə bilərsiniz. Birinci şans bir dəqiqə internetdən istifadə etmək, ikinci şans isə dosta zəng etmək. İnternet yaxşı tutur da burada. Komik mi lən bu? İnternet yaxşı tutur və kimə zəng edəcəksən? Zəng edəcəm Faiqə, bizim bir ümumi tanışımız var. Hamı da tanıyır onu, aktyordur, həm də indi senaristdir. Hə, onunla artı neçə illərdir bir yerdə elə bir... Dostluq ona görə deyil, məncə o məni məndən də yaxşı tanıyır. Çünki hə, onun xəsiyyəti var. Bu nəsə, bu tema məni açmadı. Belə deyək, biz artıq məlumatlandıq. Əgər hazırsansa öz keçmişi və səyahət eləmək, onda... Buyur, başlayaq. Beləliklə, biz başladıq, dostlar. İlk sualımız gedir 2011-ci il. Keçmişə səyahət. Səbuhu sırf aktyor kimi ilk dəfə qaynana serialını çəkirib. Məndə olan məlumata görə. Bu haqda müsahibə vermişsən? Hə, yox. Ondan qabaq olub bir dənə. Yox, onda o birisi serialın adını deməyim də. Çünki normal serial kimi ilki olub, ondan qabaq da bir serial olub. Ondan qabaq olub amma, hə. Tamam, tamam. İnandım, tamam.
Deməli, ona görə də ilk sualımız elə bu serialla bağlı olacaq. Həm də tək aktyor kimi yox, senarist kimi də serialda fəaliyyət göstərmisən. Hə, bəli. Deməli, müsahibənin birində demişdin ki, bu serialda qaynana obrazını oynayan əməkdar artist Sənubər xanımın, Sənubər İskəndərlinin sənə böyük, belə deyə də, köməyi olmuşdu. Düzdür mü? Aktyorlar üzrə rejissor idi. Bizi hazırlayırdı da oynamağa, mizana, obraza. Aha. Deməli, onda sual belədir. Qaynana serialının hansı bölümdə Sənubər İskəndərlinin doğum günü qeyd edilmişdi? Variant 12-ci bölüm, 19-cu bölüm, 24-cü bölüm, 57-ci bölüm. 50-liyə var burada. 50-liyə yoxdur. Burada zəng. Dosta və ya bir dəqiqə internetdən istifadə edə bilərsən. Amma inanmıram ki, bir dəqiqə internetdə qaynana serialını... Yo, baxa bilmərəm mən bunu test. Məlumat var mı? Sənubər xanım hansı ayda anadan oldu bu haqda? Yalan deyirəm, yox. Qoy mən onu məlumat üçün verim, bəlkə yadıva gələr. 25 oktyabr. Həmin mən də indi tapbalıyam ki, hansı bölüm onu. Hatta deyirəm, paraşüt vermirəm da. Belə sual olar. Mən təxmini deyə bilərəm. Köməklə. Kömək kimi onu deyə bilərəm ki, bu 19-cu seriyadır. Çox da uzaq deyil. 12 ilə 19-un arasında qalmışam. Əgər 57 çox uzaqdırsa, məntiqlə çox da uzaq deyil dedin, neysən. 57 uzaqdırsa... Nədir ya bu? 24-ü çıxardıram, yəni mənim ağlımda qalmadı. Amma 19 ilə 12 arasında qalmışam. 12. Beləliklə, Səbuhinin cavabı 12-ci bölüm. Həyəcanlı dəqiqədir. Düzgün cavabdır, 12-ci bölüm. Qəşək. Alqışlayın, o boyu da əziyyət çəyim ki, mən onu yada salmaq var. Mən deyəsən, utandırıcı hekayə danışmayacağım. Biz keçid alırıq ikinci suala. İkinci sualı keçid alırıq, ikinci sual belədir. Sual verməmişdən əvvəl Instagram səhifəndə stand-up paylaşımlar çox edirsən yoxsa? Qabaq eləyirdim. İndi eləmirəm, indi stand-upları paylaşmaq. Qabaq hissə-hissə eləyib paylaşırdım. Deməli, Instagram səhifəndə ilk paylaşdığın stand-up video say olaraq neçənci paylaşım olub? İlk paylaşdığım video... 98, 155, 205, 225. Ya, mən bunun da cavabını təxmini deyə bilərəm. 98. Bunu da düz tapım. 98. Yəni, daha tez paylaşmışsan, onda belə çıxır. Instagram açan kimi ipucu verim. De. 2018-ci ildə paylaşmışsan. Elə qəşək ipucu verdin ki, mən... Yəni, Instagram nə vaxt açmışsan? Təzəlikçi yoxdur, indi 2000 neçədən də? 2014-dür. 98 dənə şəkil 4 ilə paylaşa bilərsənmi? Mən deyirəm, 2018-ci ildə paylaşmışsan. Mən 98 deyirəm amma. Oldu. 98! Düzdür ya, yox? Düz deyil cavab. Cavab 155. Dəqiq məlumat. Bəli, deyirəm, qəribə qanunlar haqqında sizdən də paylaşmışsan 25 noyabr 2018-ci ildə. Hə, ola bilər, tapmadım. Buyur, utandırıcı hadisə. Bir dəfə məktəbdə... Neçə gündür gedirik, məktəbdən gəlirik. Evdə hamımızın elə ayaqqabıları var da, toka evdə, yalnız evdə geyinsən. Dabanı əzilmiş ayaqqabı deyirlər ona. O qədər geyinirsən ki, onu qaldırmaq olmur. Ayağımız dax-dax gəlirik. Hamının evdə o vaxt, indi bilmirəm, bizim dövrdə də. 81-ci ilə mə onu deyim yəni. Belə 5, 6, belə təxmini 7 yaş şərəfələrində. Deməli, yadımdan çıxıb ki, səhər-səhər durmuşam məktəbə, sumqanı gönlüşəm, bu köhnə cırıq əqqabını geyinib getmişəm məktəbə. Gəldim, birinci dərsin ortasında ayıldım ki, vay, bu nə əqqabıdır, özü çox bərbat viddət əqqabı. Oturmuşam indi. Fikir verən də yox. Mütləq 2-3-cü dərsdə açılacaq bu söhbətin. Üstü başlayacaq o duzlaşmağa. Müəllimə yavaşca çağırdım. Deməyim hansı müəllimədir. Dedim müəllimə, mənim bu əqqaflarım. Müəllimə qoymadı sözü bitirim. Elə bildi ki, əqqabım yoxdur. Mən istəyəm deyəm ki, yəni, şeydir da. Mənə qayıtdı sakitləşdirmək ki, dəli sən. O, hamının başına gələr. Burada nə var ki? Və qayıtdı uşaqlar. Mən bir dəfə balaca olanda, hamı çöndü belə qayıtdı ki, Səbuhi, bax, adam kasıb dolar, varlı dolar, bax, köhnə əqqabı gəyir. Mən də oturub qoymur ki, deyəm ki, mən başqa şeydir vəziyyət. Başladı biraz kövrək, mən o vaxtı, mən dövrümdə, mən çəkələklə getmişəm, nəm, plan şey... Hamı auradadır, hamı mənə yazığı gəlir. Söhbət qutardı, dedim, mənimə, bir dəqiqə olar. Gəldi, dedim, mənim əqqabım var, prosta səhv geyinmişəm, siz qoymadınız, deyim, olar mən gedim, dəyişim gəlim.
Nədir, nədir onun hekayəsini zay elədim, qayyo, axıra kimi oturasın. Mən 5 dərs o əziyyət qavı ilə fırlanmışam, oralı özə çıxa bilmirəm. Utandım, çox pis utandım, çünki hamı bildi ki, mənim əhqabım əzikdir, özdə nə tər əzikdir, yoxumdur. Məncə utandırıcıdır da. Utanırdı da, kim olsa utanır. Kimə desələr ki, əhqabı belədir. Sözün qısası qəbul edirik, utandırıcı hadisə və keçid alırıq növbəti suala. Sən öz tamaşaçılarını nə qədər yaxşı tanıyırsan? Yəni, öz auditoriyası, öz tamaşaçıları var. Şəxsən tanıdıqlarım var, hansılar ki, pastayana gəlirlər, stand-up-a baxırlar. Hörmət elədiyin, yaxşı tanıdıq. Bəli, indi, ha, var, var. Elələr var, daha sonradan dostluğumuz da yaranıb. Onda gəl, belə növbəti sualı verim. Əgər sən deyirsən, var elə tamaşaçılar. Aşağıdakı 4 nəfərdən hansı adam Səbihu Bayramovun etdiyi zarafata gülür? Tamaşaçılarımıza da aydın olsun deyə, hansı tamaşaçı Səbihu Bayramovun etdiyi zarafata gülür? Bax, düz tapmışam. Amma ola bilər düzdür. Yaxşı fikirləşdim, 3. Bəlkə də yanılıram. Dosta zəng deyə bilərsən, sənin dostun da yəqin tanıyır həmin tamaşaçıları. Dostum bu dəqiqə senar yazır, narahat eləmirəm. Gəl, gəl, sarışırım, gəl. 3. Yoxsa 2? 3. Səbihu Bayramov 3 nömrəni seçdi. Cavab isə nömrə 2. Lap yaxşı, mən uduzdum. Sən mən uddun. Gözlüyü utandırdı hadisə. Cavan idi, bir qızdan xoşum gəlirdi. Və elə oldu ki, biz bir evdə, o vaxt elə idi də, misal biz restoran zadı yox, yığılırdı kimisə evində tədbir eləyirdi özümüz üçün. Bu qız da ora gələsi oldu, mən də bir balaca rəqs eləməyi bacarıram, yəni pis oynamıram, adam üstə Allah var. Evdə biraz məşgüləndim ki, daha qızın qabağında söhməliyəm, mümkündür. Qız gəldi, rəfiqələri, zadində bizim sinif, opsi sinif qarışıq keçirdik. Növbə çatdı mənə oynamaq momentinə, orada da sinizator dağıdır. Raqqa çıqqada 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 raqqa. Sökürəm, əl gedib başa, bir belə, bir belə. Baxdım ki, gülürlər. Narahatam da, bunlar mənə biraz da ürəklə gördüm, yox, gülürlər. Yox, bu mənə qarşına hörmətsizlikdir belə. Bir də Allah haqqı əyli və ayağıma baxanda gördüm, baş parmaq var, bu boy da çıxada belə. Bura kimi baş parmaq çöldədi belə, bu boyda. Zorabdan baş parmaq yarıya kimi çıxıb söylə, dağıdıram mən də. Elə pis utandım, yəni deyiləsi döydü. Mən düşdüm tez, ay Allah, bu cırıq zoraba gülüblərsə, onlar da dayanmırlar. Düşdüm aşağıdan bir dənə zorab, daha gec idi, orada mən nə qədə oynasam da heç kimi fikir vermir. Pis utanmış, demək o cırıq zoraba, gör, özdə xoşuma gələn qız da orada. Məncə utandırıcıdır. Növbəti. Biz növbəti suala keçid alırıq. 2018-ci ildə siqaret çəkməyən insan sağlamına ziyan olması haqqında qısa metrajlı filmə. Onu qısa deyim, maraqlı rolik idi. Araz var, buradan salamlayıram. Senaristimizdir. O bir dənə ideya fikirləşmişdi, biz onu pişirmişdik də siqaret əleyhinə. Elə bil, mən siqaret çəkirdim, hər yer günlük bir dənə bulud. Mənim başım üstündə dayanıb yağış səpildi. Mən də baxdım, bu nədir ki, qaçıram ora dalımdır. Bulud məni qara-baqara izlədi, şimşək çaxdı ora-bura, axırda bir kafaya girdik. Bulud pəncərədən baxır, mən buludu cırnadıram ki, indi yağışı nətər yağdıracaqsan. Hər dəfə də spişkanı yandıranda yağış yağır. Bunu cırnadıram, belə kibritlə cırnadıram ki, hə, indi nə edəsən, qardaş da gəl əlini silmək qoyuşu, qardaş, burada siqaret çəkmək olmaz. Deməli, sual belədir. Siqaretə stop adlı qısa metrajlı film ərzində nə qədər kibrit istifadə olunub? Ay, sən mamana qursan, paraşütü verməyəsən, ima. Ay, sən mamana qursan, paraşütü verməyəsən, ima. 4 kibrit, 5 kibrit, 8 kibrit, 6 kibrit. Bir dənə vaxt vermə. Qaqula üstündəki quruzları tullasan, qavağa gedəsən. Deməm, mən birincini yandırıram adi, gəlir yağış yağır. Mən çöndürəm, ikincini yandırıram qabaqda, bulud dalımıza gəlir. Üçüncünü mən qaçıram, zontik götürürəm. Yandırıram, şimşək çaxır, yenə yağış yağır. Dördüncünü girirəm alta, orada yandırıram, yağış yağır. Dört var burada, ya beş. Beş dənə. Ya dört var, dört dənə. Beş də var. Mən biləm də dördü deyirəm. Altı da var və səkiz də var. Dördü deyirəm. Paraşütü istəmirəm, sağ verirəm, dört. Cavab düzdür. Bu nə yazmışdır?
Yok da yani olur da. Nesinə sualdır? Sual nə qədər duzlu olacaq sənin hadisələrin onda stop olacaq. Vay, mənim hadisələrimdə duz yoxdur. Davam edin. Yeri gəlmişəm, verilişimizin baş sponsor Fenstar pəncərə şirkətidir. Baş sponsor Fenstar pəncərə şirkəti. Əziz dostlar, keçid alırıq 5-ci suala. Sən belə deyim, 2014-cü, 2015-ci illərdə Region TV-də Kolxoz 85 adlı serialda belə deyək, çəkilmisən. Hə, bax orada ağ papaqla bığlı. Və bufeti işlədən Fərahim adında gənc bir oğlan oynamısan. O serialda belə bir səhnə var. Şahlar obrazını oynayan Nəbi İsmail bufetə gəlib səndən çay istəyir. Sən də qayıdıb ona deyirsən: "Hə, indi yaxşı. Bu dəqiqə sənə və hansısa heyvanın adını çəkib deyirsən ki, onun südünü sənə verəcəm." Deməli sual belədir. Kolxoz 85 serialında Fərahim Şahlara hansı heyvanın südünü təklif etdi? At südü, fil südü, şir südü və inək südü. İnək südü yox, şir südü ola bilər. Araq mənasında da, yəni indi bir dəqiqə sağa deyən yaxşı şir südü verəcəm. Elə şey ola bilər. Şir südü. Deyəsən bunu da tapdım. Sən suallar bekar hazırlayırsan. Amma heç olmasa deyə bilərəm ki... Mən sizə tam səmimi deyim, bir dənə elə bilərsin, mən cavabları bilirdim. Vallahi yox. Estağfurullah, olur mu öyle şey? Yox. Sadəcə yadımda qalan şeyləri deyirəm. Buna da şey deyiləm, əmin deyiləm. Amma haradasa şir südü deymişəm bəlkə. Yaxşı, uzatmayaq. Aha. Şir südü. Sən bekara gəlirsən bu gün. Hazırlaşıb gəlib, kitab oxuyub gəlib. Bəlk gəlmişəm ha. 6-cı sual. Aha. Xalqın Evi serialında əvvəlcə baş redaktor kimi, sonra da aktyor kimi də başladın çəkilməyə. Yadındadırmı orada, belə deyim, hansı bölümdən başladın aktyor kimi artıq tam çəkilməyə? İlk, yəni seriya. İlk yadımdadır. Ramini buradan salamlayıram, bizim Xalqın Evi serialının rejissorunu. Mən gəldim haradasa yanvar ayından, səhv eləmirəmsə. Deməli, sual belədir. Xalqın Evi serialının ilk baxış tarixindən neçə saat və neçə dəqiqə sonra Səbuh Bayramov bu serialda ilk dəfə Bakir obrazında görüntülənmişdi. Birinci variant, 655 saat 67 dəqiqə, 699 saat 56 dəqiqə, ləzzət alala deyirəm. 781 saat 18 dəqiqə və 827 saat 7 dəqiqə. Ya bu sual adamı, bu bir sənədir, bu nə iyrogliflər, bu nədir, bu riyazi nə hesablama. Bəs mənə tamaşasına deyək ki, utandırıcı hadisə lazımdır. Mən zəng eləyə bilərəm. Dosta zəng. Hə. Buyur. Dost götürsə, qoy bunu şoka salım da, bəlkə bu tapdı, amma inanmıram. Alo. Faik, nə varsan? Heç sağ ol, sinaldiyəm. Bura bax, vaxtım var, bir sual verin, verişdəyəm yalçının. Burada sual düşüb, dosta zəng var, səni yığmışam. Səhv yığmışamsa, denən ayrı adamı yığın. Yo, düz yığmışam, düzgünün var, yığmışam. Sapsam, mən utandırıcı hadisə danışmayacağım. Eşitsən, Faik? Aha. Çox asan sualdır, özüm cavab verə, prosto dedim, sən cavab verəsən də. Qulaq as. Xalqın Evi serialının ilk baxış tarixindən neçə saat və neçə dəqiqə sonra Səbuh Bayramov bu serialda ilk dəfə Bakir obrazında çəkilmişdi. İndi rəqəmlər deyəcəm, şoka düşmə. 655 saat 67 dəqiqə keçəndən sonra... 20 saniyə qalır. 699 saat 56 dəqiqə keçəndən sonra, 781 saat 18 dəqiqə keçəndən sonra və 827 saat 77 dəqiqə keçəndən sonra. Hə? Sən şutka deyəndə mən 10 dəfə soruşuram, sən o yadında qalır. Bu nədən yadında qalır? Hansı rəqəmdir? Aa, bunu mən sağ... Variantlardan birini deməliyəm. 655, 699, 781, 827. Vaxt bitir, zəhmət olmasa... Bir dənə desin, bir dənə rəqəm də qutar. Məncə, deyəsən, mənə rəqəm çox prosto deyirəm, A variantı. 655 yəni, oldu fay. 655 saat, 67 dəqiqə. Cavab isə səhvdir. Mən onu da bilirdim, o səhvdir, o sualı... Ətraflı bir məlumat verim, sualın cavabı haqqında. Deməli, 827 saat 7-ci dəqiqə, 19-cu bölüm və oradakı şəkil Xalqın Evi serialında ilk sənin 19-cu... Hə, bığmaz adıma bağır, yaxşıdır. Halaldır, babu yaxşı araşdırmısan mı? İndi mən neyinə məliyəm? Buyur, utandırıcı hadisə. Haradasa 7-də 8-də oxuyardıq, getmişdik bağa oğurluğa, əri oğurluğuna. Ayıb olsun sənə Səviş. O vaxtı oğurluq salmırdı. Ayıb olsun. Oğurluq deyil də, hərə öz üçün. Hə.
O qırq eləyir. Getdik 3 nəfər idik. Hasar hündürü idi. Bir zulümdən dırmaşdıq ora. Məsələn, ərikləri yığdıq qarnımıza, yığdıq qarnımıza. Bir də gördüm, bir əl altdan mənim ayağımdan tutdu. Bir əl bizim qonşumuzun, Arzunun. Buradan salamlayıram. Ortadakı oğlanın əl yoxdur axı tutmağa. O tullandı, o hündürlükdə zaburda elə qaldı orada o. O yaddan çıxdı. Hıqqba belə bir səs gəldi, hündür yer idi. Hıqqba belə bir səs gəldi, qaldı orada, hündür yer idi. Nəsə bizə dedi, yavaşca düşün. Düşürtdü bizi, biraz ərik yığmışıq. Dedi, yerdə nə qədər ərik var, yığın qarnınıza. Allah, qarışqa dolu əriklər. Vallahi o boyda əriyi yığdıq qarnımıza, qarışqa yiyir bizi. Qalmışıq zuluma, qonşuydu. Çıxartdı bizi çölə, dedik, bəlkə buraxdı, dedi, yox. Qırmızı bir 011 markalı maşın vardı, içində mahnı gedirdi. Gəldi bunlara, dedi, keçin qabağıma, saldı bizi qabağına, getdi 3-4 nəfər kişi oturub bizi. Dedi ki, oradan cimini qoy. Ha, vallahi olanı deyirəm. Nəsə, qardaş kaset tak, tık, tık, dönürün, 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 dedi, oynayın. Qarnımızda, ərikimizin də, dönürün, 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 dönürün. Zəməli oyna. Narazıyıq, nara, uğruq eləmişik, tutubdur. Bir 10-15 dəqiqə cimini oynatdı, qarışqa da yiyir, ay Allah, dedik, burax, dedi, yox. O kişi var ya orada oturub, o da heç kimdən işi yoxdur, qıraqda sakit kişi oturub, ona söyün, qaçın. Deyirəm, yox, tərbiyəm imkan vermir, dedi, yox, onda buraxmıram. Qaranlıq da düşüb, evdən axtarırlar. Ayda, ay, nə olar qadın, dedi, yox. Söyün, dedik, yaxşı. Kişi də qıraqda oturub, xəbəri yoxdur yazdı. Qanı qaradı, ayağı divana dəyib. Nə olur belə qanı qara oturub, yanına yavaşca keçin. Ay, dayı, səni... Allah haqqı dayı düşdü dalımızla. Biz qaçırıq, dayı qaçırıq. Bizə çatmaq, zaman uşağı. Köynək açıldımı, ərik yol boyu, bütün əriklər dağıldı. Gəldim evə, 2 gün qarışqalardan, o şirədən. Evdə də deyə bilmirəm ki, mənim başıma belə bir şey gəlib. Sonra o kişini bir dəfə bizi belə tutdu, yəni incitmədi, deyə tanımısız mühasib. Deyə bilmədi ki, Allah haqqı biz əriyi oğurlamışdıq. Sən də qıraqda oturmuşsun, dedilər, söy get. O kişini hər dəfə görə-görə utanırdım ki, niyə elədim bunu? Amma vəziyyətdən də çıxmaq lazım idi, ayıbdır. Bax, məncə olur. Utanmaq, məncə utanmaq lazımdır buna görə. Bəli, biz buna görə... Utanım yerinə. Mən yerimə də utanırdım. Sizin yerinizə utanırıq. Amma mən bir şey yadıma gəlir. Aha. Toyla bağlı bir hadisə danışmısan, deyir, baxıram ki, yadva gələr bəlkə. O, mənim sözümdə ümumiddir. Fikir verirsiniz toylarda həmişə, balada uşaqlar heç vaxt yemək yemək, əlində soq qatırlar, putulka ilə ora, putulka ilə bura. Analara fikir verirsiniz, neyinlər? Gədən 50 mat pul yazdırmışam, gəyida, gəyida. Fikir verirsiniz, uşaq qaçmaq istəyir, oynamaq istəyir. Ha vaxt baxsan, balada uşaq əlində soq qatır. Fikir verirsiniz elə şeyə, putulka əlində qatır. Hələ analar da pul verir, deyir, qoy yiyisin. İndi toy haqqında dedin, deyir, mən bir şey deyim. Toya gedirsən də, məsələn, mən ata ilə gedirəm, böyüklər oturur toyda. Heç vaxt bir şey başa düşmədim, 8-9 yaşım vardır. Mən otururam, ya ata ya da böyüklər, arağı götür beyri. Çöl mənə bir, bax ha, arıq bir şeydir, sən belə şey eləmə, yaxşı? Olmaz arıq. Nə ləzzət elə də, lap tutun dadı gəldi. Birin də vursa təmir cəh-cəh vurasın. Mən qıraqdan baxıram ki, deyir olmaz, amma ləzzət elədi. Yox, deyir ləzzət elədi, amma olmaz. Özdə tutun dadı gəlir. Həmiş istəyirdim, böyüyüm, görüm, o ax su niyə tutun dadını verir axı, o necə olan şeydir? Olmaz, amma ləzzət elədi. Sən elə burnunu bura gətirir, görmüyüksən. Burnunu bura gətir, burnunu bura gətir. Sən elə onu görmüyüksən. Sözümü bir sən nəyə qısa indi gətirmək istəyirdim? Bəzən mənim fikrimcə uşaqlar yanında nə dərəcədə içirik, onun dərəcəsini bilməliyik. Bir də bir şey deyim, məsələn, sinif yoldaşım var idi, inarsan ona deyirlər, alkaş... Yəqin adını bağlayarıq. Nəyə görə? Toya gedirdi atasından da, uşaq çox tərbəli uşaq idi. Atası içdiyi bir arağın dərəcəsini bilmirdi. Ay, bütün rayon bildi ki, biz dərdimizdən içirik. Sonra o uşaq toydan biraz tez çıxırdı ki, atasının, yəni valideynin yerinə utanmasın. Mənim fikrimcə, bəzən toya gedəndə biz elə içməliyik ki, çünki övladımız var, uşağımız var da dərəcəni bilməliyik. Bəlkə iş ümumiyyətdə içməyək, yəni o da olar. Amin. Keçid alırıq, növbəti suala. 7-ci sual. 2008-ci ildə Gülüş Ulduzu layihəsi var idi, tamaşaçılar SMS-lə səs verirdi, tək müsiflər heyəti yox. Sən öz SMS nömrən yadındadır mı? Bu 2008-ci ildə olur. Yəqin ki, yadında olar.
Yo, dəqiq yadımda deyil o. Dəqiq yadımda deyil? Yo. Sual belədir. Baxa bilərəm nasıl? Bəli. Giriş ulduzu yarışmasında Səbuhi və İslam Mehrəliyevin SMS nömrələrini birlikdə cəm şəkildə toplasaq cavab necə olacaq? Ay, sən hələ özüm üçün bilmirəm. Sən İslamı deyilsən fikirləş, onu da hələ topla. Deməli, 207 birinci variant, 218 ikinci variant, 3-cü variant 225 və 4-cü variant 215. Səbu, bizə utandırıcı hadisələr lazımdır. Mən ona görə çətin suallara keçirəm. İstəyirsən sənin SMS nömrəvi? De. Yəni, ikinizin də SMS nömrəsi 100-dən çoxdur. Neçə idi? Nömrə yadındadır, heç olmasa. Sənin SMS nömrə? Hə, mənim deyil, heç olmasa mən o birisini fikirləşərəm. Yox. İslam pistoli başqa şey istəmirsən? İslam Mehrəliyev də 100-lə 112 arasındadır. Səndə isə 90-la 105 arasında. 103 məndə idi deyəsən. 112 də, mənim İslam bilmirəm. 215. Ya 18 ya 15 ola bilər. Bilmirəm, yalan deyirəm. 215. Görsən nətə düz tapdım. Dost, baxırım, deyim, bəlkə orada cavab zədi yazılır. 225 ilə 215-i yaxın qoyubsansa, məntiqi düşünsək, məncə 215-dir. Sən heç vaxt mənə kömək eləmək istəmərsən, yəni demək, məncə bir az fikirləşsin. Mən istəmirəm, sən utandırıcı hadisə danışasın. Elə, o görsənir, gələndə mənə deyirsən ki, nə oldu hadisə? 215. Mən polnu milyonu şöyə gedəmirəm. 225. 215. Düz çıxa bal olar. Bal yox, burada balınızda yağ da olacaq. Zaman düzdür, 215. Mən ki, qəşək. Mən uduram, bu veriş elə bilə. Ya davam edir. Belli, əziz dostlar, biz keçid alırıq. Növbəti sual, 8-ci sual. Sherlock Holmes. Bu filmdə Səbuhi Bayramov çəkilib. Elmir Süleymanov çəkib, salamlayıram. Sherlock Holmes və Dr. Watson 1 milyon manat. Özü də Səbuhi Sherlock Holmes obrazını yaradıb. Təbii də oradakı. Buyur, bu Sherlock Holmes, bu da əsas bizim elə. Və sual belədir. Sherlock Holmes obrazının prototipi hansı peşənin sahibi idi? Tibb sahəsi, təhsil sahəsi, hüquq sahəsi, tikinti sahəsi. Nağdıdır, tibb sahəsi. Yaxşı fikirləşsən. Tibb sahəsi. Tibb Watson. Hə. Təşəkkür. Təşəkkür. Yaxşı kəsər də. Qoy kömək eləm. Elə bir kömək eləyəm. Kəsərsiz bu yerini. Yaxşı. Üzr istəyirəm. Əziz dostlar, bizdə tamaşaçı dəstəyi də var. Ona görə səbuğu istifadə edə bilər. Demədin axı onu. Dedim. Hə, təzədir o. Hansıdır səncə? Hə, Watson idi həkim. Bəli, özü də hərbi həkim idi. Gəlmişdi Holmes-un yanında işləyirdi. Tikinti sahəsi özü də. Xəbərim var da, Sherlock Holmes obrazı Şotlandiyada andan olmuş ingilis yazarı Conan Doyle'un tərəfindən yaradılmışdı. Əlbəttə xəbərim. Prosta mən səhv saldım. Sağ olsunlar. O tiplə bağlı olan Watson idi və hərbi həkim idi. Tikinti deyil, təhsil, bir də hüquq. Bu sualı yazanda bilirdim ki, bu hüquq. Hüquqa düşəcək, inanacaq. Aa, bəlkə də müəllim, yox, o skripaçı idi. Bəlkə birinci dediyin cavab tip sahəsi düz idi. Yox, o Watson-ın axı. Sən istəmərsən mənə kömək eləyəsən, yalçın. Yox, o Dr. Watson-ın idi tip sahəsi, onu dəqiqləşdirdi. Təhsil bilirsiniz nə təhsil? O skripka da ifa eləyirdi, amma onun tələbəsi, ssenariyədə elə bir şey yoxdur ki, onun tələbəsi gəlir yanına. Bəlkə tip sahəsi? Yox, tip deyil. Hüquq, yəni hüquq deyək də. Savadı var idi onun, hə. Bəlkə tip sahəsi, tip sahəsi, tip sahəsi. Yox, o da tipi bilə bilərdi, amma Watson ondan daha yaxşı. Sherlock Holmes obrazının prototipi hansı peşənin sahibi idi? Hüquq. Düzgün cavab, Sherlock Holmes obrazının prototipi tip sahəsi idi. Sherlock Holmes obrazının prototipi tibb məktəbində oxuyarkən Conan Doyle dərs demiş Dr. Joseph Bell Edinburgh xəstəxanasında cərrah olmuşdu və Sherlock Holmes'un məşhur dedüksiya qabiliyyəti də bu həkimin xəstələrin diaqnozunu müəyyən etmək üçün istifadə etdiyi qeyri-adi metodlardan yaranıb. Hə, dedüksiya üsulu var idi. Watson mənim beynimdə daha real idi tibbə. Utandırıcı hadisə. Hə, yaxşı. Hansını danışım? Mən utandırıcı bir şey danışım. Yenə bu məktəblə, bu siniflə şey keçirdirik, tədbir. Yenə bir nəfərin evindəyik. Operatorımız var idi, kamera çiynində qayıtdı ki, həyətdə baseyindir belə. Köhnə baseynlər vardı, belə içinə su, balıq zad da var idi. Dedi, baseynin qabağında qızlar otursun, oğlanlar başlarının üstündə belə dəyansınlar. Hamı da gülünlə doldu, müəllimiyə gətirmişik. Nəsə, diyanmış belə oğlanlar, operator bir-bir çəkir elə bir, aşağıdan
bu kızı çəkir. Qız deyir, mən arzu eləyərdim ki, bu bizim üçün axarın, nə bilim, nə olsun, nə olsun. İstəyərdim hamımız növbəti sinifə, nə bilim, daha uğurlu keçək. Hamı arzuları deyir. Mən dayanmışam belə, mənim yanında bir dənə oğlan dayanır, onun da yanında bir dənə başqa oğlan dayanır. Özləri bilirlər kimi deyirəm. Adlarını demə. Bu üçüncü dayanan dostum əlində iydə bilirsiniz nədir iydə? Budaqları, qalın olaraq bu qalınlıqda olur. Bunun əlində bir... Hə, iydə, iydə, iydə ağacı. Budaqları əlində belə qəşək ətri var. Bir 15 dənə əlində belə budaq. İndi hamıya gülçüb, buna da bu düşüb, dayanıb belə. Necə təsadüfən düşüb? Yəni... Yox, idi, güllər verdilər, hamıya çəkirlər bir-birdə. O bax, ham arzu deyir, o deyir, qaldırsan oğlan deyir, qız deyir, o deyir, o deyir, müəllimə deyir, bax belə. Bu, gördüm ki, ortada dayanan iydə əlində olan uşaqdan bir-bir iydələri götürür özünə. Yavaşca götürür. Baxırım, bu neyini götürür belə. O qayıt ki, neynisəm? Necə ki, bir dəqiqə dayan, gör neyiniyəcəm. Yığdı bir 10 dənə belə iydə qalan. Bunu belə yerini bərkitdi. Qabaqda da qızlar oturur. Kamera fırlandı. Düz qabağında oturan belə proborru yadıma gəlir. Xanım, danışan Mamətdə bu zarafatı var da qızla, indi bilmə, bu nə səy zarafatı indi olur da. Qaldırdı bunu düz başının ortasından, elə bir kadr belə çəkir, bu arzu deyir, deyir, deyir. Bu Mamət bu qanlıqda iydə başının ortasından bura şap belə bir şey oldu. Söndük ki, müəlliməmizdir. Yəni qız belə, söndü ki, başı səhv salıb. Ondan sonra biz bir dəfə onu kasetdə baxdıq. Belə müəllimə danışır, gülür, gülür, bu moment bu qalınlıqda iydə gəlir, şop, bura dəyər qayıb, müəllimənin sifəti yığılır belə. Söndü, baxdım, mən həddən artıq pis utandım güldüyümə görə. Çünki çox gülmə, hamı güldü, bunu da belə yalvarır. Mən, Allah, mən elə bildim, bu şeyin başı, bu zat belə, Allah, mən bunu elə bildim, o qızın başı, mən utandım. Çox bir yalvarır. Tak. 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 Keçid alırıq, növbəti sualı. Biz səni artıq bilirik tək aktyor, senarist kimi yox, həm də bir stand-upçı kimi tanıyırıq. Stand-up çıxışların birində sən xarici ölkələrdə olan adət-ənələrdən danışmışsan. Aha. Sual belədir. Hansı ölkənin adət-ənənəsinə tamaşaçılar daha çox güldü? Hı-hı. Birinci variant. Nigeriyanın bəzi yerlərində gəlini toydan qabaq 2-3 ay yedizdirirlər. Taylandda yeməkdən sonra mütləq gərməlisən. Siz də gülməyin, zəhmət olmaz. Afrikada gəlinin toy günü iki dişini vurub sındırırlar ki, bilsinlər ki, bu ailəlidir. İspanyada uşaq anadan olanda bir vedrə qaynar suyu pəncərədən cəmatın gəlib getdiyi yerə tökürlər, nə işdin, o adı da qoyurlar. Və bonus olaraq bir dənə də adətən nə var? Hindistan. Evli qadına alnının ortasından bir nöqtə qoyulur, subay olanda vergül. Bəs 2.1 vergül olanda... Bu da sıxılacaq biraz. Burada mənim üçün maraqlı gələn, düzdür bax, Nigeriyada da 2-3 ay yedizdirirlər kökəlsin, Taylandda vurub dişini salırlar. Niyə də? Mənim xoşuma gələn şeydir, İspanyada uşağa ad qoymamışlar, qaynar suyu pəncərədən, nə eşitdin onu da qoysan. Məncə o sual, şey, o dediyim adət ənəniyə daha çox gülmüş. İnternetdən istifadə eləmə var. İstəmirəm. 4. Yaxşı, 4-cü var. Bəli. Mən tanrıca danışmağa hazıram səhvdir. Və... Düzdür. Cavab səhvdir. 3-cü, Afrika. Hə, ola bilər. İndi mən utandırıcı danışmalıyam. Buyur, utandırıcı hadisə. Qoyun danışayım. Həqiqə utandırıcıdır, yox, yox. Mən utanmışam ən azından. Deməli, 90 neçənci illərdir, Ələddin dayım var mənim. Buradan salam verim, indi baxsa, nə baxsa. Xətrini çox istədiyim dayımdır. Bu dayım putqa işlədir. İndi putqa deyirdilər də o vaxtı, komisyondur. Orada sok satırıq, nə bilim, sigaret falan, mən orada işləyirəm. Biz pul qazanmırıq, 90-lardır, pul ora-bura. Bir gün dayım Bakıya getdi. Bakıya getdi, nənəm, Allah ölənənizə rəhmət eləsin, çox, çox qəşək nənə idi, ömür boyu adamı müdafiə eləyən idi, nəvələri. Nənəm dedi ki, bəs, Allah 10 şirvanı sigaret qutarıb. Get sigaret al şəhərə, 10 şirvan cibimdə qoymuşam, bindim avtobusa, gəldim, düşdüm. Düşdüm sigaret alacağım yerə piyada getməliyəm biraz. Biraz belə getdim, gördüm, dükandı, oyun kompüter, dendi də təzə çıxır.
Özde bir dənə şirin səsi var. Da dan dan da dan dan. Allah sizə razı olsun. Niyə? Ürəyimə gəldi. Mario dağıdır. Bir 5 dəqiqə ağzımı ayırıb baxdım. O elə gözəl. Day day da oynayır reklam üçün. Bilir də nəyini məhəl. Biyum biyum burun burun burun. Day oynayım. Dedi gəl. Biraz qutdalandım. Dedi neçəyədir? Dedi 10 şirvan. Cimdə də 10 şirvan var. Yox, bu pulu kimdir verəm buna? Nə qayıt ki? 8 şirvana verərəm. Bir ağıllı şeytan, dəli şeytan deyir ki, nə oldu düzələcək? Bu, evdə aldığın tərbiyədə imkan vermir də buna. Uzun sözün qısası, şeytan qalib gəldi. Həmşək kimi. Hə, gəldim 8 şirvan ki, pakov gelonu. Pakov gelədi köz kimi, hamısını verdim, yığdı, qoydum altıma. Gəldim, biz oradan pastayanı götürdüyümüz üçün, bizə nisiyə verirlər, tanıyırdı bizi. Gəldim, dedim ki, ala bu qalan pulu, 8 şirvanda verəcəm. Aldım siqaretləri, zadı hamısını, gəldim evə. Nənəm eşinə bilmədi, təbiidir ki, siqaretləri qoyduq ora-bura, başladım dend oynayma. Daim 3 gündür gəlmir, dağıdıram, hər gün qanı tez bağlayıram. Dədən-dən, ay, bala bunu hardan alsın, nənəm deyir. Nənəm dostumundur, almışam axı. Paraleldə biraz baha satırıram ki, üstünü düzəldim, daim gəlinə kimi pakrivativ. Harapa, 8 şirvandır. Daim gəldi, açot-çot vaxtı satdı. Girdi otağa, nəsə ora-bura, hay-huy, açotda 2 şirvan qoya bilmişdim. Elə bir 2 oradan verdim, nisiyan söhbətin üstü açılıb, hay-huy, məni öldürürlər ki, planı. Bağışlayın, bəlkə üstünüzdə 1 milyon dollar olur. Axşama Allah haqqı qaytaracam. Dedim, itirmişəm. Hə, itiribsən ora-bura, daimında Allah rəhmət eləsin. Oğlun çirvəsi var idi, bu gəldi mənim pişim-pişimdən ki, buna gələ, qorxma, gəl bura. Pulu hara qoyursan, nə harifsən, denə, mən dayına deməyəcəm. Dedim, den də almışam. Hə, hə, narahat olma, girdi otağa, qapı açıldı, daim girdi. Hə, den də alıbsan, əlçən, bu saxtıma 2 dəqiqəncində gülür özlə. Nəsə, denini aldı əlimdən, həddindən pis utandım daimın, nənəmi, bilsiz nətər. Dayı bir yana nənəni allatdım da, nənəm də qayət ki, köpək oğluma deyərdim, mən nəsə deyərdim. Düz 2 ay o dendini vermədi mənə. Pulu bir tər düzəltdim, hələ daha 2-3 şirvan borcum qaldı, gedənə yaxın pakov gələdi, dedi, ay öküz, heç olmasa deyirəm dayıqla, mən bilim də, mən də bilirəm, hara, bəlkə deyirəm, döyüb əlindən alıblar, nəsə. Bax, o hadisəyə görə utanmışdım. Nəysə, qəbul edirik də dostlar. Məncə də. Bildiyimiz kimi artıq kinodan başqa kliplərdə də çəkilirsən. Dəyən görə elə dedi. Anı, o şəkil, məşhur şəkil. Bu şəkildə bizim müğənnimiz var, Mətanət İskəndərli. Onun o senarisini də yazmışam, həm də özüm də çəkilmişəm. Axtaracaqsan adlı bir dənə klipi var deyəsən. Hə, bax, orada belə bir cavan olan idi. 2014-13-cü illəri deyəsən. Ola bilər, aha, sual oradandır. Bəli, deməli, Mətanət İskəndərlinin Axtaracaqsan manısının klipində Səbuhinin sevgilisinin rolunda olan xanımın dırnağındakı lak hansı rəngdə idi? Qırmızı, limon, kök, neon. Onlar deyim nəyə görə bu sual seçdi? Tamaşaçılar ola bilər məni bundan sonra qınamayacaq, bunu danışandan sonra. Deməli, necədir? Səbuhi öz sevgilisi rolunda olan xanımla gəlir maşında, artıq yola salır xanımı və bunlar əllə tuturlar, əlindən sağlaşırlar və xanımın lak rəngi görsənir. Xanım qalxır evinə, qaz sızmasından, xanım evdə işığı yandıranda ev partlayır. Və təcili yardım, xanım üzü, hər şey. Ev partlayır, yəni evə girirsiniz, ev partlayında siz nə vəziyyətdə olacaq? Qaz açıq qoyanda işığı vurur, partlayır. Və görsədirlər artıq növbəti görüntü, operasiya palatasına artıq xanımı aparırlar, Səbuhi dəhşətə gəlir, vahimədə ola bilməz, yox. Və operator artıq yenə də bunun xanımın dırnağını görsədir və özünü yenə də qrupunu plandan görsədir. Və sizə deyim, eynən lak Səbuhi ilə salamlaşdığı yerdə və o yanğından çıxdığı, deyin bəlkə lakın üstündə bir dənə əslində mən sənə sözün, olar bir dənə deyim, indi ola bilər də rejissordur görməyib, biz orada lakı reklam eləyirdik ki, yəni partlasa belə, nəsə olsa belə, ədiyə də, əslində biz lakı reklam eləyirdik, o yəni dağılanda da eşin olub, partlayan, sponsor lakı idi. Təsəvvür elə, nə dərəcə keyfiyyət dedi ki? Yaddan çıxmışdı əslində, hə, görməmişdi. Yaxşı fikir verib sən ona. Hansı rəngi? Limon rəngi, sarı rəngi, kök rəngi, aranjıv olar. Qırmızı rəngdə. Deməli, dostlar, həyəcana bax, həyəcana bax. Əlimdən tutonda... Həyəcana bax, axırıncı... Əlimdən tutonda həyəcanlanmışam, rəngə fikir verməmişəm bəlkə, amma qırmızı.
Düzdür. Kök rəngi. Yaxşı, maraqlı sual idi. Əslində hayf tapanmadım. Mən qırmızı bilirim. Kök rəngi və şükür Allaha. Utandırıcı hadisə. Utandırıcı hadisə. Amma gəl belə eləyək də səbuy. Elə bir hadisədən ki, həqiqətən də tamaşaçılar da maraqlı olsun, sonuncu olsun və final vuraq, ondan da partlayış olsun. Da demə bir dəfə o vaxtı 90'larda böyümüş uşaqlar bilər nədir. Biz Gəncədə Şəhzad yox idi. Maqni deyilən bir şey var idi. Var alüminium, dur alüminium, bir də maqni var idi. Və orada Gəncədə aviamassis qoyqa şey var idi. Orada vertolyotların, helikopterlərin motorlarını yığırdılar falan belə. Orada dur alüminium bu şey var idi. Maqni var idi. Biz nə edirdik o maqni deyim. Novruz bayramı günü bir quyu qazırdıq balaca. Va bizə belə. Novruz bayramı günü bir quyu qazırdıq. Quyuya o reaksiya verirdi. Və bir dənə zopa götürürdük yekə belə taxta. Onunla ortadan vururdun, reaksiya olurdu. Eynən atəş fəşanlıqda kim bir dənə səs gəlirdi. Gugum, çox bərk səs gəlirdi. Nəsə bir dəfə dedilər Novruz Novruz bayramı qabağıdır. Ay maqni yoxdur, nə qarax, nə partladacaq bayramda, nə partladacaq. Getdik maqni oğurlamağa. Həmin bu aviamassiskoydan. O da elə bir oğurluqdur idi. 90-cı illərdir, biz də uşaq idik. Getdik ora, bir dənə qonşum var, Arzu burdan salamlayıram. Padelnik idi onunla. Getdik, düşdük ora, başladıq. 2 dənə meşə oğumuz var. Bu dur alüminiumu yığırıq yavaş-yavaş. Ha, vallahi olan deyirəm. Bir də gördüm, başımın üstündə bir dənə yaşlı kişidir. Əlində 90'lardır, hələ əskərlər var. Rus əskərləri var. Əlində belə avtomat, ucunda belə ştıknor. Qayıt ki, neynisə? Su. Avtomat tutmaq olar uşağa, yazıq. Mən qorxdum açıq, o da qorxdu. Dedi, boşaldı nə şeyləri, meşə oxları. Nəsə, boşaltdıq. Ayda, nə olar bizi bıraxdı, ayda. Düşün qabağıma. Salıb Allah haqqı. Qabağında ştıknorla gedirik. Gətdi bizi keçid məntəqəsi olurdu, girişlər. Bilirsiniz, böyük zavodlardır, balaca bir dənə otaq olur, o keçid məntəqəsi. Saldı kimizi dora. Mən də rus dilini bilirəm, bu bilmir yanımdakı. Hə, uca bizi təhvil verir ki, bunlar dur alüminium oğuruyurdular. Hə, nəsə bir dənə gəldi, zabit, rus zabiti idi. Başladı nəsə deməyə bunu. Mən başa düşürəm axı nə deyir. Çoyanından tvari eləyir, ora bura. Rusun aksiyyətlə danışma. Desi kilo yox, desiyatı kilogram. Hə, deyirəm, varuyud. Nu, vsio deyir, davay, göndər də bunları. Pazavi deyir, minto, puş aparsınlar, polislər çağır aparsınlar. Bu bölümdəki deyir, nə deyir? Deyirəm, işin, deyir ki, polisi çağır apar. Bu ağladı. Ay, dədiyə, ay, dədiyə. Deyirəm, dəyən, onu dədiyə, dədiyə, nə düşübsən? Qorxmuşuq da, mən də qorxmuşam. Mən də rusinə başa sallam ki, niçə yana zələli, bilmədik də, prosto xətəliyinə, əvəlin, maqni partlatmaqsan. Nisamlı varsa, məndən şübhələnmə. Yox, yox, yox. Dedi, nə, nə, nə. Pazavi pusat vidud. İndi qanı qar oturmuşuq, qələt eləyib gəlməmişik ki, bu maqni aparmağa. Bunlar sən demə bizi qorxudurmuşda. Bir yarım saat, bir saatdan sonra o KPP-də dayana, KPP-də, KPP. O KPP-də dayana, KPP, KPP, KPP-də. Hər nəsə keçid məntəqəsində dayanan gəldi ki, çıxın, ikiniz də çıxın. Qanı qara çıxmışıq. Dedi, orada süpürgənin lapatqanı görsünüz. Hə, davay, biriniz lapatqa, biriniz süpürgə. Aviamassiskonun həyətini süpürün. Elə bir çıxırsan çölə, böyük həyətdir. Nəsə, lapatqa, süpürgə, süpürürük, yığırıq. Orada elə bil, aylarla süpürülmür. Ağaçlar da tökülüb. Sizi gözləyirlər. Yox, o oturub orada. Arada şüşədən baxır ki, iş gedir. Hə, aparıq, tökülük, qaranlıq düşüb. Birdən bu qonşum qayıtdı ki, lapatqa da bunda. Dedi, mən qaçıram. Sən bilmirəm, mən qaçıram. Dedim, hə, sən camırtdaşma da, ayıb da, cəmanat bizi tutmadı. Bu dedi, yox Allah qı, mən qaçıram, imam mən öldürəyə. Özdə qaçıram, elə belə yox, ha. Lapatqa, təzə lapatqadır. Atdı çiğinlə lapatqa ilə qaçdı. Azərbaycanlı olduğunu demədən göstər. Lapatqa, təzə lapatqadır. Lapatqa ilə qaçdı. Mən də əlimdə süpürgədir, zaddı. Qaldım belə Allah haqqı, dedim o kişiyə desəm, mən saxlayacaq. Ortadayam da, da bu qaçıbsa mən də qaçım da. Süpürgəni qoydum, utana-utana götürüldüm ora. Daha sonra bilmədik nə baş verdi. Hə, bir dənə buydu. Bir dedin, bundan sonra bir dənəsi də var, deyirsin, iki dənə danışın. Bir şey danışın, bir dənə də. Bizim oturub durduğumuz uşaqların arasında bir xanım var idi, bir qız var idi. Oğlan kimi qız idi. Hara kimi desəz, belə oğlan kimi. Davaya gedərdi. 90-cı illərdə belə diribaş qız idi. Çox dəhşət diribaş idi.
Və yaşca məndən böyük idi. Mən oxuyardım 8-də zadda haradasa. O bir dəfə nəsə qayıtdılar. Dalaşır eləyirdi qız əməli baş. Bir dəfə qayıtdılar ki, sabah dalaşa bilərsən bununla. Oturmuş maraq yoxdur uşaqlarda. Dedim yox, qızdır. Amma məndə belə bir xasiyyət var idi. O deyirdilər ki, qorxdum. Onu dedilərsə mən elə bir tırxıya getdim. Nağdıdır o. Atam deyib. Yox, mən gedirdim. Gəlirsən. Qorxdun dedim, kim qorxdu, heç kim qorxmadı zad. Dedi onda gedək dalaşın. Bax niyə oturmuşdum da mən onunla niyə ortaya söhbət. Getdik qız qayıtdı ki bir dənə evə dəyim gəlim. Keçdik bir yer var. Ora 2-3 dənə uşaqdır qızı gözləyirik. Gördüm qız gəlir və belə bir əlcəklə gəlir, kəsilmiş. Qız əməlli başı hazırlıqlı gəlir məndən. Əlcək blinçik deyirlər. Sənin də ağzında dişə? Yox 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 mən sakitcə mən gözləyirəm ki uzağa bir dənə tələşərik qutarar. Əlcəklə gəldi. Dayandıq qavaqa, mənim günümə bax. Məndən böyük idi amma deyim sizə, mən də belə də 8 arıq uşağam. Nəsə mən 1-2 dənə öz aləmimdə bilmədim buna, 1-2 dənə belə dəydi bərk. Qız məni çilədi. Çilədi nə deyir? Top təpiklə, top, top, üstüm başım. Yekət da məndən, mən 8-də oxuyuram. Bunda onlar nəmi 18, 19, 20 yaş. Özü də oğlan kimi qızdır. Mən nətər döydü, nətər döydü. Nəsə uşaqlar aralarda əlindən aldılar, belə. Yox, onu öldürdük, yaxşı. Üstümüz adı təmizlədim ki... Bir dənə sual verim, dalaşmanın səbəbi nədir? Prosto elə-belə kim kimi döyər? Yox, mən sənə deyim, yox, kim kimi döyər söhbəti idi. Orada bir sənə deyək, bekar otururdun, danışa bilərsən bununla. Ay, mən nə işim? Qızla da yoxdur. Və səndə Türkiyəyə gedən olmasan, sən bir balaca şuurun olsa o yaşda, deyəsən ki, dalaşmıram. Mən Türkiyəyə gedən idim, qorxdum, indi sabah nə deməsinlər, səbuhi qorxdu, gedirdim dalaşıma. Hə, heç nə. Mən sürüdü, suz adı verdilər, utandım qızların yanına. Üstündən bir 6-7 il keçdi, o qız oturmuşduq söhbət edir, yenə o da oradaydı. Demirəm, oğlan kim idi? Bir dənə oğlanla narazılıq düşdü, oğlan qızı istədi çeyləsin, vursun, yan düzün deyim. Oğlan idi, o belə danışan idi. Allah haqqı, mən o qıza görə dalaşdım oğlanla. Üstündən bax keçəndə, hə, dalaşdım onunla. Demədim, ona ki, o vaxtı mən çiliyibsən, mən sağ ol deyiləndə, balacaydım. Amma babat döydü mən sizə, onu real deyirəm. Evdə də deyə bilmədim ki, mən qız döyüb. Bax, utanmışam ona görə. Bəli, dostlar. Çox, bəs, bunu tərk etdi mənə. Tərk etdi, həqiqətən mən ümid edirəm ki, sən bugün bizlə səmimi oldun. Tam səmimi, rahat. Yəni, həqiqətən şərti yazmayacaq ki, bu bizim məhlə uşaqda heç belə şey başına gəlməyib, yalan söhbət. Yox, mümkün deyil. Mən danışdığım şeyləri mən bacardığım qədər danışmıram. Yalnız öz çərçivəmizdə danışırıq, bizim dostlarımız var. Orada hamımız başımıza gələn utandırıcı şeyləri rahat danışırıq. Bir də bura, birinci səfər bura. Çox sağ ol, Səbu. Gəldiyivə görə ümid edirəm ki, sən bugün bizlə səmimi oldun. Təşəkkür edirəm. Bu qədər. Sağ ol, təşəkkür edirəm. Sağ ol, xeyirli olsun. O TPP-də dayanan TPP rəqs eləməyi bacarıram. Yəni, pis oynamıram adam ustalar. Şərhləri açıq qoya bilərik də. Şərhlərlə bağlı bir şey deyim. Tənqid normal şeydir. Tənqid eləyə bilərsən də, baxmıram sağa. Bu gülməlidir. Normaldır da, qardaş. Və o tip adamlara başqa heç nə deyə bilmərəm. Mən deyə bilərəm sadəcə ki, baxma. Bir dənə kanal yoxdur ki, tutaq ki, və yaxud bir dənə YouTube kanalı yoxdur ki, baxasan. Amma bir də görürsən, bir dənə oturur səhər-səhər yuxudan, 5-də durursa bir dənə nəsə yazır. Niyə? Ehtiyac yoxdur onu yazmağa. Küstürüsüz adamları. Adamlar da küsəndən sonra sistəmi. Sağ olsun, çox düşüncəlidir. Yəni, mənim o xasiyyətim, mən kommentləri bağlayıram. Elə bir şey yazmırlar. Allaha şükür, mən stand-upda 18+ danışmamışam heç vaxt bu günə qədər və qoruyuram o çərçivənin tamaşasını. Baş sponsor Fenstar Pəncərə Şirkəti. Fenstar Şirkəti pəncərələrin təmiri ilə də məşğul olur. Beləliklə, bu servisə nələr daxildir? Hava izolyasiyası, səs izolyasiyası, şüşə paketinin dəyişdirilməsi. Gördüyünüz kimi, bu servisin bir çox xidmətləri var. Görülən işə 1 ildən 5 ilə qədər zəmanət verilir. Sponsor Mebelim Salonu. Ki təkər velosiped mağazası. Beləliklə, əziz tamaşaçılar, gördüyünüz kimi, Qayalı Marketdə bugünkü alış-verişimiz sona çatdı. Kimsə sizlərə ehtiyacı olanlara yardım dəstəyində bizə Qayalı Market dəstək oldu. Bu dəstəyə görə Qayalı Marketə öz təşəkkürümüzü bildiririk. Təşkilatı dəstək. Təşəkkürümü bildirmək istəyirəm Şəbnəm xanıma. Həqiqətən bu qədər əziyyət çəkdi şəkillərə görə. Şəbnəm xanımın portretlərini əl işlərini görmək üçün Instagram səhifəsi gördünüz. Bu Instagram səhifəsinə daxil olursunuz və Şəbnəm xanımın əl işlərini də baxa bilərsiniz və istədiyiniz şəkilləri siz də sifariş edə bilərsiniz. Bu qədər. Sağ olun, təşəkkür edirəm.